Hər vaxtınız xeyir olsun. Bugün çox asanlıqla hazırlanan çox dadlı un halvasının hazırlanmasını paylaşıram. Öncə şirəni hazırlayıram. Şirə üçün qazana 2 stəkan şəkər tozu, 1 stəkan soyuq su əlavə edirəm. Qazan üzərinə qoyuram, qaynamağa başlasın. Şirə qaynamağa başladı artıq. Üzərinə çay qaşığının ucunda sarı kök əlavə edirəm. Bunu qarışdırıb, qazın altını söndürürəm. Artıq şirə hazırdır. Çox qaynatmıram. Qoyuram bir tərəfə, keçirəm unu qovurmağa. Tavaya 300 qram kərə yağı əlavə edib, qoyuram kərə yağı ərisin. Yağı yaxşıca əritdim. Yağ tam əridikdən sonra üzərinə 2 stəkan un əlavə edirəm. Videonun altına dəqiq reseptlə ölçü yazacağım. Unu əlavə edib əlimi dayandırmadan orta xodda qızıl rəng alana qədər qovururam. Yavaş-yavaş onun rəngi dəyişir artıq. Un artıq qovruldu. Rəngi bu şəkilə düşdükdən sonra həmən şirəsini əlavə edirəm. Bir çimdik duz əlavə edirəm və qarışdırıram. Yaxşıca qarışdırıram. Tam qarışdırdıqdan sonra çox ocağın üzərində saxlamıram və artıq ocağı söndürdüm. Ocağı da söndürdükdən sonra biraz daha qarışdırıram. Budur, hazırdır. 10 dəqiqə qoyuram, şirədə dursun. 10 dəqiqə şirədə gözlətdikdən sonra servis edib üzərini qaşıqla şəkilləndirirəm. Çox asanlıqla hazırlanır, dadı da çox gözəldir. Məhərrəmli ayı da artıq gəldi. Bu şəkildə siz də hazırlaya bilərsiniz. Əziyyət çəkmədən çox asanlıqla hazırlanır. Çox gözəl rəngi alındı. Dadı da çox gözəldir. Bəyəndiyseniz siz də hazırlayın. Sağ olun.